Hala ki sağlam atılırdı da. Hala ki sağlam atılırdı. İndi sizə döyüşdən də öncə Azərbaycan və Türk bayraqlarının üzərində daşıyan vətən ruhlu Azərbaycan ordusunun xüsusi təyinatlı əsgəri Şəhid Rəşad Ağayevin döyüş və həyat tarixçəsindən söz açacağıq. Öncə qeyd edək ki, Rəşadın üzündən gülüş əskiyi olmazdı. Döyüşə də üzündə, çöhrəsində təbəssümü ilə getdi. Sanki qəhrəman olacağını hiss etmişdi. Çünki vətən müharibəsinin hünər meydanına gedirdi. Elə buna görə də son dəfə valideynlərini görmək istədi. Sən gələdik ki, ata bəs imkansa mamanı da götür gəl günən. Naftalandayıq, qaş altında, qaş altı kəndində. Bəs bacılarımı gətirmək biraz təhlükəlidir. Səhər dağı qaldırırlar bizi. Bəs bir gün valideyn görüşünə icazə verirlərdi. Ola bilsin, bəlkə bir də görüşmək. Dedim, ola elə danışmaq ilə də. Dedi, ata bir söz deyirəm də. Neyse, getdik görüşdüyü orada. Oktyabrın 12-sində. Ondan sonra da axırıncı danışığı əmsi ilə olub oktyabrın 15-də. Onda əmsi deyir, heç 5 dəqiqə danışdı, danışmadı. Dedi, əmi, məni çağırdılar, mən getdim. Hansı istiqamətləri döyüşdü? Deməli, Təkərpostu, Talış kəndi, Suqovşan, 951 yüksəkliyi, axırıncı son döyüşüdəki Suqovşan Ağdara istiqamətində 930.1 yüksəkliyin alanda. Çıxardırdı köynəyin. Öncə vətən. Bayraqların bir də gördüm, bir çinində Türk bayrağı, bir çinində Azərbaycan bayrağı. Soruşurdum ki, bana bunlar nədir gətirirsən bu bələnci neyvə? Bir də atasın. Sənin neyvə lazım, mənə lazımdır. Şəxsən mən elə evladla fəxr edirəm. Tək mən yox, bütün Azərbaycanın fəxridir. Evinin, ailəsinin tək oğlu olan 20 yaşlı Rəşadın iki bacısı var. Həmişə zəfər gününü gözləmişdi və hər zaman dilində tək şüarı olub. Öncə vətən. İndi ailəsi qürurla söylüyür ki, Rəşad nəinki qəlbimizdə, zəfər tarixində də qəhrəman kimi ad qoyub getdi. Necə istəyir qəhrəman qardaşın bacısı olmaq? Kənardan baxanda qürur duyulacaq bir şeydir. Amma belə bir qardaş kimi boşluqdur. Yəni, həm qürur duyuram, həm də çox canım yanır. Yəni, yoxdur deyə, tez getdi deyə. Rəşad necə qardaş idi? Qardaşdan daha çox dost idi. Yəni, heç kimin bilmədiyi, danışdığımız çox şey olub. Ona görə də onunla mən fəxr edirəm. Çünki o, özünə ad qazandı getdi. Necə indi ki, ailə arasında deyirlər, Rəşad belə bir oğlu idi. Rəşadı tanımayan yoxdur. O qədər insanlar ondan danışırlar, mən hiç tanımıram. Çoxsun mən tanımıram. Amma Rəşad həqiqətən də oğlu idi. İndi hər kəs vüqarla dalğalanan bayraqların arasındakı Şəhid Rəşadın portretlərini tamaşa edir. İgid şəhidimizin xatirəsini anır. Onunla və onun kimi qəhrəman silahdaşları ilə qürur duyur.